Salam əziz izləyicilər, necəsiz? Kanalı izləyənlər, yeni gələnlər, yeni izləyənlər necəsiz? Bir müddət YouTube kanalında yox idim, düzdür, videoları çəkə bilmirdim, amma bundan sonra inşallah videolara başlayacağım. Yəni, istər gəliyən videosunuzu, istər maşın videoları olsun, qazil, operi, fərqi yoxdur. Videolara başlayacağım. Əsas videoları dayandırmamın bir səbəbi oldu ki, kompüterim xarab olmuşdu, ona görə videoları dayandırmışdım. Yəni, indi inşallah bundan sonra bir daha YouTube videoları çəkiləcək. Yəni, siz izləyicilər görəsiniz, tatirovka videosu da gələcək, fərqi yoxdur indi görə inşallah. Sırf YouTube çəkmək üçün yeni kompüter almışam, ondan inşallah videoları düzələcək, videoları çəkiləcək. Hələ ki, belə bir yerdə çəkiləcək. İndi gələcək zamanda inşallah otağımda yer düzələcəm əsas. Bundan yaxşı kompüter kristal salacağım, kompüter masası alacağım, su personal kompüter alacağım inşallah. Yavaş yavaş yani fotoaparat alacağım inşallah, yavaş yavaş inşallah tam qaydasına düşəcək. Dostlar, əsas kanalı bəyənib abunə olun videolara, videoları bəyənin. İnşallah yani videolar davamlı sizin dəstəyinizə. Instagramda mənə, Instagramda sizə TikTok'da, əsas Instagramda YouTube'dan gələn izləyicilər yazır ki, YouTube'dan nə qədər pul qazanırsan, YouTube'dan pul qazanırsan. Yox, hey dostlar, mən hələ ki YouTube'dan pul qazanmıram. Yəni həm də ki həvəskar necə həvəsim üçün çəkirəm də videoları. Sırf şey üçün çəkmirəm, yəni pul üçün çəkmirəm. Bir də ki, dostlar, mən nə alıramsa, nə bilin, nə alacaqsa, öz pulumla, işlədiyim pulumla alacaq. Yəni, YouTube-a onun dəxilisi yoxdur. Çox sağ olun, dostlar. Videoları bəyənin, videoları paylaşın. Kanala abunə olun. Yorum yazın videolara. Rəy yazın. Çox sağ olun, dostlar. Gələn videolarda görüşənə qədər.